Salam dostum, nətəsən, nə var nə yox, canın başı necədir? Keçən həftən şənbə günü neçə kurs dəyişməyinə, sayını itirdiyin məbləğlər xərcləməyinə baxmayaraq, niyə hələ də ingilis dilini ana dilin kimi istifadə edə bilmədiyinin səbəblərini araşdırdıq. Əgər o videonu hələ də izləməmisənsə, o zaman bu videoya pauzu verib, əvvəlcə onu izləsən, super olar. İzləmirsənsə artıq, bilirsən ki, günah səndə deyil. İndi deyirsən ki, müəllim, bəs hardan başlayayım bu dili öyrənməyə? Bu sualın cavabını vermək üçün əvvəlcə ingilis dilində ana dilimizdəki kimi səlis və sərbəst danışa bilməyimiz üçün bizə lazım olan şeylərə baxaq. İlk növbədə cümlə strukturlarını bilmək lazımdır, hansıları ki biz danışarkən istifadə edirik. İkinci, söz, söz birləşmələri, ifadələr, bunları bilmək lazımdır. Üçüncü, ünsiyyət bacarıqlarını həm sual vermək, həm də cavab vermək baxımından tam inkişaf etmiş olmalıdır və sənin sosial-psixoloji sərbəstliyin olmalıdır. Dördüncü isə sən danışıq məşqləri etməlisən, xüsusi danışıq məşqlərdir bunlar, onları etməlisən ki, öyrəndiyin strukturlar, sözlər, söz birləşmələri və ifadələr, bax bunların istifadəsi beynin üçün rahat bir hal alsın. Yəni beynin onlardan məharətlə istifadə etməyi öyrənsin ki, sən insanlarla rahat ünsiyyət saxlaya biləsən. Bunların hər bir ibarəsində üzdən deyil, detallı məlumat sahibi olmağını istəyirəm, ancaq hamısından bir videoda bəhs etsəm uzun bir video olacağından, qərara gəldim ki, 4 videoya bölüm və 4 fərqli videoda az öncə saydığım ardıcıllıqla bu sənə lazım olacaq 4 şeydən bəhs edim. Və inşallah həftə-həftə üstünə gəldikcə sənin teorik bazan daha da möhkəmlənəcək və hər növbət həftə ingilis dilini ana dilinə çevirməyə başlamağa daha hazır olacaqsın inşallah. Başlayaq! Bir dildə ana dilin kimi sərbəst səlis danışa bilməyin üçün sənə ilk lazım olan şeyin cümlə strukturları olduğunu qeyd etdim az öncə. Nədir cümlə strukturu? Cümlə strukturu bir dildə danışarkən istifadə edilən hazır strukturlardır. Səlis nitqə sahib olmaq üçün ilk növbədə onları öyrənməlisən. Ana dildə danışarkən bu strukturları bildiyin üçün səlis və sərbəst danışa bilirsən, axıcı təqdim edə bilirsən fikrini. Ancaq ingiliscə danışarkən bunu bilmədiyin üçün, yəni strukturları bilmədiyin üçün qrammatikadan istifadə edərək onları yaratmağa çalışırsan və bu zaman sənin beyninə iki zehni iş yüklənmiş olur. Əvvəla fikrini ifadə etməyə fokuslanırsan ki, bunu ana dilində də zaten edirsən, bunu etmək lazımdır. Bunu etdikdən sonra isə əvvəlcədən öyrənmiş olduğun qrammatik biliklərdən istifadə edərək həmin o fikir kimi formalaşdırdığın şeyi cümlə halına gətirib, ingiliscə cümlə halına gətirib təqdim etməyə çalışırsan ki, bu isə ikinci bir zehni işləməkdir. Nə baş verir sənə qısa olaraq belə izah edim. Sən ingiliscə biri ilə söhbət edirsən, başlayırsan bir cümlə, iki cümlə, üç cümlə, dörd cümlə və bir nöqtədən sonra sən elə yorulursan ki, elə bilirsən ki, bütün dünyanın yükünü üstü və yığıblar. Əsəbləşirsən təbii ki və strukturları qrammatikadan istifadə edərək qurmaq, strukturları öyrənmək anlamına gəlmədiyi üçün sən hər növbəti söhbətdə həmin o strukturları yenidən yığmalı olursan, bu isə adamı bezdirən bir şeydir. Zaten bu mövzuda bir əvvəlki videoda detallı danışmışdıq. Dostum, qrammatika bir dildə səlis danışa bilmək üçün lazım olan şey deyil. Qrammatika dilin qrammatikasını bilmək üçündür. Eynən Azərbaycan dilində olduğu kimi. Azərbaycan dilində səlis danışmağı öyrəndikdən sonra dilimizin qrammatikasını öyrəndiyini və bugünə qədər bircə dəfə də olsun danışmağa çalışarkən o qrammatik biliklərdən istifadə etmədiyini ikimiz də gözəl bilirik. Elə isə ingilis dilində səlis danışmağı öyrənməyə çalışan bir tələbənin bu dilin qrammatikasına üst tutması nə dərəcədə məntiqlidir ki? Deyil, düzdürmü? Ay, sağ ol. Qrammatikanı deyil, onun istifadəsi ilə hazırlanmış o hazır cümlə strukturlarını bilməlisən ki, ana dilin olan Azərbaycan dilində danışa bildiyin kimi səlis və sərbəst danışa biləsən ingilis dilində də. Mənim metodum sənə bu cümlə strukturlarını asandan çətinə doğru 3, alfa, beta və gamma levellərində yazıdan başqa bütün yaddaş növlərinin ardıcıl istifadəsi üzərinə qurulmuş dərs zəncirlərini öyrədir. Bu yaddaş növlərindən ən az ikisi istənilən bir insanda güclüdür və onlar ardıcıl istifadə edildiyinə görə bu cümlə strukturlarının qalıcı şəkildə yaddaşına yazılması, yəni qalıcı şəkildə öyrənilməsi qaçılmazdır. Yəni, tələbələrimin dili ilə desəm, bu cümlə strukturları sənin yaddaşına qeyri-ixtiyari olaraq ömürlük yazılır. Deyilingü Süleymanovlar sənə həftə içi hər gün bir belə cümləni mənim metodum üzərindən qalıcı şəkildə ömürlük öyrədir və bir ay ardıcıl etdiyində sən 20 cümləni qalıcı şəkildə öyrənmiş olursan. Deyə bilərsən ki, müəllim, bu çox yavaş gedir. Bax, gedir axı.
İngilis dilini sürətlə öyrənməyin. Bu dili 3 ay kimi qısa bir müddətdə İngilis dilli bir ölkədə yaşamağa imkan verəcək səviyyədə öyrənmək istəyirsənsə, elə indi açıqlama bölməsindən saytıma daxil olub qeydiyyatdan keç, başlayaq dostum. Bu videoluq isə səninlə sağollaşıram. Məni sona qədər diqqətlə dinlədiyin üçün sənə təşəkkür edirəm dostum. Böyüklər görəcək inşallah birlikdə ancaq bu İngilis dilini bilənə qəşəng öyrən həllinə keçiyor biz işlərə. Növbəti videoda sənin qulaqlarında, mənim səsimdə, bizim ürəklərimizdə, bizim sevgimizdə və bizdə. Görüşəcək inşallah. Diqqət elə özünə. Müəllimin səni çox istəyir.